Dostlar salam, hər birinizi salamlayıram və bizim yanımızda sevimli Maksud var. İlqar, mən də salamlayıram. Elə oynadın ki Maksudu. Əvvəl Maksuddan qorxuram deyənlər indi Maksudun xoşbəxt olmağını istəyirlər. Maksud da insandır, Maksudun da ürəyi var. Görək də inşallah necə olur. Səncə Maksud obrazı xoşbəxt olmağa layiqdir mi? Özün tamaşaçı kimi o obraza baxıb onu xoşbəxt görmək istəyirsən mi? Qoy onu mən deməyim, onu tamaşaçılar desin. Yox, mən səndən tamaşaçı kimi soruşuram. Tamaşaçı kimi? Bəli. Yox, təbii ki, əgər Maksud rolu izləyicilər arasında, yəni onun tamaşaçılar arasında sevilibsə, aha, onu xoşbəxt olmağa haqqı var. Bizim bu arada yaxın gəlin Vüqar müəllim, bizim ikinci rejissorumuz Vüqar Əmir Ayaz. Siz onu set videolarından görürsünüz. İlqar Cahangirdən soruşdum ki, tamaşaçı kimi Maksudun xoşbəxt olmağa layiq olduğunu düşünürmü? O tamaşaçıların öhdəsinə bıraxdı. Siz həm də bir tamaşaçı kimi qiymət verir. Maksud xoşbəxt olmalıdırmı? Məncə hər bir adamın xoşbəxt olmağa haqqı vardır. İndi Maksud olanın olar ki, Maksud da insandır. Vüqar müəllim, razısınız mı? Mənə elə gəlir ki, üzr istəyirəm. Elə Maksud kimi insanların, nətər deyərlər, nə deyirlər ona? Cəmiyyətə adaptasiya olması, bəli. Studiyamızda hak var. Daha da tamaşaçılara bir mesaj olar. Dünən canlıda tamaşaçıların böyük əksəriyyəti yazırdılar ki, axırda Maksud sən Allah həbs olunmasın, xoşbəxt olsun. Mənə elə gəlir ki, bu İlqar Cahangirin düzgün oyun tərzindən aktor kimi nail olmağıdır bu həmdə. Mənə də gəlir. Yox, senar yazılıb da. Yəni, biz təvazökarlıq edirik də, özümüzü, biz özümüzü deyə bilirik. Əslində, yəni aktor uğurudur bu. Əziz dostlar, İlqar Cahangir Respublikanın əməkdar artisti, sizin hamınızın sevimlisi və Azərbaycanda sizi tanımayan və şəxsiyyətinizə hörmət eləməyən insan mən rast gəlməyib, görməmişəm, həqiqətən sizi buna görə təbrik edirəm və daha çox sizi filmlərdə, seriallarda görmək arzusu ilə. İnşallah. Əziz dostlar, Elxan Xanalizadə kanalına abunə olun, bu videonu bəyənib paylaşın ki, həm də Maksud ruhlansın ki, tamaşaçılar onu çox istəyirlər və növbəti bölümlərdə Maksud sizin hamınızı yaxşı mənada təəccübləndirəcək. Mənə elə gəlir ki, Maksudu qarşıdakı 8 martda, 15 martdakı bölümlərdə görəndə daha çox sevəcəklər. Maksud əlində gül nəzərində. Sağ olun.